Dostlar, axır ki bugün Agro Hackathon 2020 yarışmasına başladık və elə nazirin əməkdaşı Anar bəy bizə məlumat verəcək. Anar bəy, bu yarışma nədən ibarətdir və xüsusilə də gənclərin burada iştirakı nə üçün nəzərdə tutulub? Hər kəsi salamlayıram. Qeyd etmək istəyirəm ki, bizim yarışma artıq 1 saatdan bir qədər çox ki başlayıb. Burada 11 ali məktəbin 15 komandası təmsil olunur və tapşırıq bir dənədir. Əkdiklərin Tapşırıq ondan ibarətdir ki, bu müasir tipli, gördüyünüz, kadrada gördüyünüz ki, müasir tipli istixananın idarə edilməsi, yəni bunun su armasından tutmuş, bunun mikroklimatın tənzimləməsi və ümumi olaraq panik idarə edilməsi tapşırıq verilib ki, indi biz görək ki, 32 saatdan sonra uşaqlar bizə nə kimi bir həll yolu göstərəcək. Amma qeyd etmək istəyirəm ki, burada çox güclü komandalardır. Bütün ali məktəblərin ən güclü qaymaqlar kimdirsə, biz onları seçib yığmışıq. Hətta eyni zamanda bu qaymaqlar hal-hazırda iş üzərində çalışırlar, bəli, bir balaca onları məşğul edirik. Anar bəy, burada neçə nəfər gənc var? Burada 70-ə yaxın gənc var. Ortalama demək olar ki, bütün komandalar 5 nəfərdən, 4-5 nəfərdən ibarətdir. Və bildiyim qədərli bunlar 33 saat ərzində yatmayacaqlar, düzdürmü? Bəli, yatmaq yox, yəni burada minimum şərait yaradır. Düzdür, bu qidaya aiddir, qida və təbii şirələr hamısı burada təmin olunubdur. Amma yatmaq məsələsi bu müsabiqəyə yad olan bir xüsusiyyətdir. Yəni burada gecə-gündüz yalnız kod yazılır. Və əsas bu ümumiyyətlə bu layihə kimdən olur yəni keçirmək? Yəni gərəklidir bu layihə bizə, gənclərin motivasiyalıdır, düzdürmü? Əslində bu layihə bir neçə bizim tədbirin təşkilatçısı var. O cümlədən Kənd Təsərrüfatı Nazirliyi, Azərbaycan Sənaye Korporasiyası, Azərbaycan Dövlət Neft Sənaye Universiteti və digər bizim tərəfdaşlarımız var ki, Microsoft-dur, Baxil-dir, hansından ki biz məsləhət eləmişik və elə qərar gəlmişik ki, sırf hamının bildiyi bu format sırf aqrar sahəsində tətbiq olunmalıdır. Düzdür, bu yarışmanın digər xüsusiyyətləri də ondan ibarətdir ki, dünyada ilk dəfə olaraq biz Agro Hackathon sırf istixananın özündə keçirdik. Bunun da əsas səbəbi ondan ibarətdir ki, birbaşa olaraq burada çıxan məhsul elə burada da tətbiq ediləcək. Və eyni zamanda nəzərinizdə çatdırım ki, istixanada bütün şərait var. İstilik sistemi təmin olunur, uşaqların əyləşməsi üçün bütün məkanlar var, rahatlıqla çalışa bilirlər. Yəni və xüsusilə də qida məsələsində gələcək orqanik qidalardan yiyəcəklər. Eyni zamanda bundan da əlavə istirahat üçün də xüsusi məkanlar var. İstirahətə ehtiyac var dostlar, yoxsa yox? Necə? İstirahətə ehtiyac var? İstirahətə? Yox. Hələ ki tezdir. Hələ ki tezdir. Hələ ki işləyirik və nəzərinizə çatdırmaq istəyirəm ki, bizim saha tablomuz da orada görsənir ki, neçə saat bitməyimizə qalır. Hələ 32 dəqiqə 28... 32 saat, 32 saat 28 dəqiqə vaxtlar qalır uşaqlara. Və bu saat ərzində onlara qarşına qoyulan tapşırıqı yerinə yetirən komandalardan birinci yerin layiq görülən mükafatçımıza 6060 azeyn. Yəni biz belə hesablamışıq ki, yarış ümumi olaraq 2020 dəqiqə keçib və birinci yerə çıxan komanda dəqiqəsi 3000 manatdan hesablanır. Yəni 6060 manat. İkinci yerə çıxan komanda dəqiqəsi 2 manat, yəni 4040 manat. Üçüncü yerə çıxan komanda da dəqiqəsi 1 manat, yəni 2020 manat pul qazanacaqdır. Həmçinin də bizdə burada əsas bu mükafatdan başqa Microsoft-un təqdim etdiyi hədiyələr olacaq, Baxter şirkəti təqdim etdiyi hədiyələr olacaq və başqa sürprizlərimiz də olacaq. Odur ki, layihəmizi izləyirik, sosial medialarda baxırıq, bütün dostlarımıza, bütün mətbuat orqanlarına dərin təşəkkürümüzü bildiririk ki, Agro Hackathon 2020 layihəsi ilə bizimlə bərabərdirlər. Sizə də təşəkkürlər. Bizim də